Tez-tez mən xatırlayırsa sizə deyəndə ki, dostlar, ingilis dil öyrənmək istəyirsinizsə, qrammatik tapşırıqlardan uzaq durun və yaxud da ki, söz əzbərləməkdən uzaq durun. Çoxlu dinləmə eləyin, dinlədiyiniz şeyləri özünüzə danışın. Mənə gələn nömrə bir sual həmişə bu olur ki, mən bəs sözü necə öyrənək? Nətər, bəs söz öyrənməsəm mən necə danışım, necə başa düşüm? Biz necə dostlar, mən həmişə bunu özümüzün, öz ana dilimizi necə öyrənmişik? Bunu izah edərkən bir paralel müqayisə aparam da. Fərz edin ki, siz artıq bunu yaşamışsınız. İndi kənardan baxmaq daha yaxşı. Bir balaca uşağa baxın, 1 yaşı, 2 yaşı, 3 yaşı var. Yəni, ilk dəfə danışanda təbii ki, biz ona bir listə 10 dənə, 20 dənə, 50 dənə söz yazıb gedib demirik ki, al bunu sözləri əzbərlə, zaten oxuya bilmir. Sabah səndən soruşacağım, çünki sən bu sözləri bilməsən, danışa bilməyəcəksən. Və yaxud da ki, al bu qrammatikaları öyrən, sabah səndən soruşacağım, çünki indiki zamanda cümlələr qurmalısan. Biz bunu demirik öz dilimizi öyrənirkən, düzdürmü? Amma nə olur, biz oxuya bilmirik, biz yaza bilmirik. Amma 3 yaşında artıq bir uşaq normal öz fikrini ifadə edə bilir. Nə istəyirədiyini deyə bilir, atası ilə, anası ilə ünsiyyət qurur, balaca uşaqlarla danışır, xırda-xırda multfilmlərə baxır, başa düşür. Yəni, problem yoxdur. Və getdikcə, irəlilədikcə 4-cü yaş, 5-ci yaş, 6 yaş, məktəbə gedənə qədər, baxmayaraq məktəbə getmir hələ yazmaq, oxumaq yox, amma normal şəkildə artıq dilin 70%-nə sahibdir. Nəyin hesabına? Dinləməyin hesabına, oxumayıb, söz əzbərləməyib, qrammatik öyrənib. Yəni, biz necə, bir az düşünsəniz özünüz, baxarsınız ki, doğrudan da axı nə var ki, niyə axı ondan o zaman biz həmin taktikanı, strategiyanı başqa dil öyrənərkən tətbiq eləmirik? Nə fərqi var? Dil dildir. Hə, sual budur ki, və yaxud da ki, problem budur ki, biz bəzən uzun müddət üçün eləmək istədiyimiz şeyləri çox qısa müddət ərzində eləmək istəyirik. Məsələn, mən dəfələrlə nə deyirəm, digər videolarda da bir səviyyə deyirəm ki, 200 səviyyə, 200, üzr istəyirəm, bir səviyyəni 200 saata bitirmək lazımdır. Bunu mən demirəm, Cambridge Universiteti deyir, tələbə deyir ki, 200 saat, mənim 200 saata bir səviyyə gec deyil, mən onda nə vaxt qutaracam ingilisini? Təbii ki, əgər belədirsə, o zaman şəxsən mən məsələn həmin tələbələrlə məşğul olmuram, çünki hədəf qoyarkən də hədəf əlçatan realistik olmalıdır. Bir aya bir səviyyə bitirilmir. Bunun üçün nəyə eləmək lazım? Mən niyə bunu deyirəm? Çünki mən özümü qarantiya alıram, həm özümü, həm tələbəni. Çünki bilirəm, axı, beynin işləmə prinsipi budur ki, insan gələ bir şeyi dəfələrlə dinləsin onu danışmazdan öncə. Bir dəfə dinləmək bəs deyil. Bəlkə bir dəfə dinləyib başa düşə bilərsən. O demək deyil ki, sən o səviyyədə danışa bilirsən. Sən bir dəfə dinləyib, hətta çətin tapşırıqları belə listeningdən eləyə bilərsən. Problem yoxdur. Niyə? Çünki orada listeningdə tapşırıqda nədir? Böyük bir cümlədir, dostlar. Ortasında bir dənə, iki dənə söz buraxılır. Sən dinləyirsən, o sözləri yazdın. Tamam, əla. Amma cümləni sən tamam başa düşmədin heç. Heç, məsələn, IELTS tekstlərində çox vaxt tələbələr yazırlar, yaxşı nəticəni yazırlar, amma oradakı teksti bəzən heç başa da düşmürlər. Və yaxud da ki, digər general English-lər. Yəni, skills var, yəni bacarıqlar. Məsələn, skills for listening, yəni o dediyim kimi, məsələn, listening sual tipləri fərqli ola bilər. Test sual tipi ola bilər, boşluqların doldurulması ola bilər, true false ola bilər, yəni ki, düz səhvdirmi, qulaq asırsan, təyin edirsən. Bunlar yaxşıdır özlüyündə, bunlar sizə gələcəkdə beynəlxalq imtihanlara kömək etməkdə əvəzsiz rol oynayacaq. Amma listening for comprehension dediyimiz, yəni başa düşmək üçün və sonradan o başa düşməyimizi danışığa gətirmək üçün o lazım olan hissə o deyil. Onu yalnızca səbirli şəkildə, zaman çərçivəsində yavaş-yavaş dinləyib özümüzə danışaraq inkişaf etdirə bilərik. Ona görə də qayıdıram sualımın başına, necə söz əzbəriyək, söz əzbərəmin. Listeningdə elə birinci gündən xırda balaca teksti götürürsünüz, həmin teksti özünüzdə dinləyirsiniz. Təbii ki, öncə çıxardırsınız o sözləri, baxırsınız ki, hə, bunu bilmədim, bunu bildim, tərcüm elədi. Sonra baxdınız ki, okeydir mətindən, qoydunuz kənara, onu dinlədiniz. Onu dinlədiniz, önünüzə danışdınız, dinlədiniz, önünüzə danışdınız. Yenə də mən həmişə deyirəm, mən heç vaxt vəd eləmirəm ki, gəlin mən sizə bir ay öyrədəcəm, üç ay öyrədəcəm, beş ay öyrədəcəm. Xeyr, normal ingilisini öyrənmək üçün minimum insana 9 ay və yaxud da bir ilə qədər vaxt lazımdır. Amma bu şəkildə, mən dediyim şəkildə öyrənərsiniz sizə, sizin həm söz bazanız
yaxşı olacaq, sizin həm qrammatikanız səlis olacaq, dinləmədə heç bir probleminiz olmayacaq, danışığınızda, nitqinizdə, tələffüzünüzdə, aksentinizdə hətta çox böyük irəliləyiş hiss edəcəksiniz. Ona görə də söz əzbərləmək, yəni necə deyim sizə, ayrı, yəni individual şəkildə söz əzbərləməyin tərəfdarı deyiləm. Və yəni, individual şəkildə qrammatikanı öyrənməyin, çalışma işləməyin tərəfdarı deyiləm. Çünki həm qrammatika, həm vocabulary, yəni söz bazası dediyimiz bu dinləmənin, danışığın tərkib hissəsidir. Ona görə onu dinləyərək öyrənmək daha effektiv olacaq. Oldu, hamınıza uğurlar.